Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Samusi rayonu Zabrat Maştağı yolunun üstündə 2 mərtəbəli, 7 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Sənət kupçadır. Ev magistral yoldan 50-60 metr kənarda yerləşir. Şəhərə gedən bütün avtobuslar evin yanından keçir. Ümumilikdə 3 sodun içərisində tikilib ev, mərtəbə arası monolitdir. Gördüyünüz bu ara kəsmə də bağlanacaq. Evdə yaşayış var, özü üçün tikilmiş evdir. Qazı, suyu, işığı hamısı daimidir. Həyətində əlavə santar qovşağı da var. Evin ətrafına keçmək mümkündür. Daxil oluruq evə. Ev koridor sistemi ilə tikilib. İstilik sistemi kombidir. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, yataq otağı və santar qovşaq. Evin qiyməti 100 min manatdır. Sənəd kupçadır. Evə daxil olarkən sağ tərəfdə qonaq otağı yerləşir. Qonaq otağı böyükdür. 7 metrənin 5 yarımadır. Qeyd etdiyim kimi mərtəbə arası monolitdir. Ev hardasa 10 il bundan qabaq inşa olunub. Təkrar edirəm, qiyməti 100 min manatdır. Sənəd kupçadır. 7 otaqdan ibarətdir. Mətbəxə hardasa 20 kvadrata yaxındır. Satış zamanı mətbəx mebeli evdə qalacaq. Evin telefon xətti, internet sistemi də var. Daxil oluruq yataq otağına. Yataq otağı da hardasa 20 kvadrata yaxındır. Birinci mərtəbədə santar qovşağı ayrı-ayrıdır. Təmirsiz olduğuna görə çəkməyə ehtiyac yoxdur. İkinci mərtəbədə yerləşir 5 otaq, santar qovşaq və balkon.
yerləşir. Otaqların ölçüləri böyükdür. Bu yataq otağı hardasa 24 kvadrat olar. Daxil oluruq növbəti yataq otaqlarına. Bu otaq da hardasa 20 kvadrata yaxındır. Ev haqqında məlumatı yeniləyim. Zabrat Maştağı yolunun üzərində yerləşir. Yoldan 50-60 metr aralıdır. Şəhərə gedən bütün avtobuslar evin yaxınlığından keçir. 7 otaqdan ibarətdir. Birinci otaqda qonaq otağı, yataq otağı və mətbəxdən ibarətdir. İkinci mərtəbədə 5 yataq otağı, santral qovşaq və balkon yerləşir. Sənəd kupçadır, qiyməti 100 min manatdır. Çox gözəl işıqlı həyət evidir. Kimə qismət olacaqsa Allah xeyrini versin.